I got all this potential that's deep inside of me. But they hate when you're successful cause they try to be. They sit there being judgmental because you're trying things. And they just want you to settle and do the right thing. So get a good job, don't slack off. Wake up every morning, make a good impression on your boss. Don't do anything that I wouldn't do. And when you're making money, make sure you don't spend it too soon. Salam değerli izleyiciler, kanalımıza hoş gelmişsiniz. Bugün size satışta olan daha bir mənzili təqdim edirəm. Başlamadan önce 2 saniye zarar kanalımıza abone olmağı ve videonu beğenmeyi unutmayın. Mənzil demeli həyat evidir, yerleşir Suraxana rayonu, Yeni Suraxana qəsəbəsində əsas yoldan yana, belə deyə, aeroport yolundan maşınla 2-3 dəqiqəlik məsafədədir. Koroğlu metrosuna maşınla 7-10 dəqiqə məsafədə yerleşir. 2 mərtəbəli bir həyət evidir. Deməli, yuxarıda mən indi otaqların yerləşməsini sizin nəzərinizə çatdırım. Deməli, pilləkənlə qalxda sağda qonaq otağıdır və burada 3 ədəd yataq otağı, solda isə mətbəx və bu tərəfdə 2 dənə sarnıcə yerləşir. Nəzərinizə çatdırım ki, mənzil əşyalı satılır. İndi göstərəcəm hansı əşyalar qalır, hansı əşyalar götürüləcək. Onları da bir-bir sizin nəzərdə çatdıracağım. İndi daxil oluruq mənzilin qonaq otağına. Qeyd edin ki, mənzil çox keyfiyyətli təmir olunub. Şəxsi istifadə üçün təmir olduğundan keyfiyyətli materiallardan istifadə olunubdur. Yəni bunu evə baxanda da görəcəksiniz. Tavanda gördüyünüz kimi alçıfan figur spotlardan istifadə olunmuş işlanmada. Ortada böyük bir lüstr yerləşdirilibdir. Keyfiyyətli pərdələr quraşdırılıbdır. Və deməli bu otaqda nəzərdə çatdırım ki, gördüyünüz bu divan stol qiymətə daxildir və burada götürüləcək olan əşya bu televizordur. Yəni o qiymətə daxil deyil. Və videonu da sona qədər izləyin. Mənzilin qiymətində sonda və digər məlumatlarda sizi nəzərdə çatdıracağım. Dediyim kimi keyfiyyətli təmir olunub və mənzildə çox elə də çox yaşayış olmayıbdır. Onu da nəzərdə çatdırım. Bu hissədə gördüyünüz kimi 2 dənə böyük lüstr quraşdırılıbdır, ev işıqlı evdir. Mənzilin istilik sistemi kombidir. İndi yataq otaqlarını da göstərim sizə. Bura yataq otaqlarından biridir. Burada da digər otaqda olduğu kimi tavanda alçıpan figur sportları yerləşdirilibdir. Belə bir lüstr quraşdırılıbdır. Burada gördüyünüz bu yataq dəsti də qiymətə daxildir. Qeyd etdim ki, mənzildə çox yaşayış olmayıbdır, əşyalar təzədir və elə də çox istifadə olunmayıbdır. Bunu özünüz mənzilə baxanda da şahid olacaqsınız. Burası əsas böyük yataq otağıdır. Ölçüsü təxmini 25 kvadrat olar. Burada gördüyünüz dəstə qiymətə daxildir. Gördüyünüz kimi keyfiyyətli təmirdir və divar kağızları, pərdə, yəni hər şey bir-birinə uyğunlaşdırılıb rəng olaraq. Burada da işıqlandırmada lüstr spotlardan istifadə olunubdur. Burası üçüncü yataq otağıdır. Randı ölçüsü təxmini 18-20 kvadrat olar. Keyfiyyətli divar kağızlarına istifadə olunub. Yenə spot, lüstr, led lüstr quraşdırılıbdır. Gözəl pərdələr asılıbdır. Mənzilin mətbəx hissəsidir. Burada gördüyünüz texnika qiymətə daxil deyil, yəni televizor, soyuducu bunlar götürüləcək. Yəni burada sadəcə bir dənə yaxşı bir mətbəx yığılsa, çox gözəl bir şey alınacaq.
Mənzildə istilik sistemi kombidir, radiatorlar quraşdırılıb. Gördüyünüz kimi orada da quraşdırılıb, bütün otaqlarda da quraşdırılıb. Mənzilin hamamı da gördüyünüz kimi burada da bütün aksesuarlar var. Duş, unitaz, belə bir vanna quraşdırılıb, moydadır. Hamısı hazır vəziyyətdədir. Su şirka eyni zamanda. Burası ikinci sanüzeldir. Yəni ayrı-ayrıdır, bir yerdə deyil. Bu da özü də bir üstünlükdür. İndi aşağı hissəni də ümumi göstərim sizə və sonunda məlumatları bir daha və qiyməti nəzərə çatdıracağam. Bu isə isə deməli mənzilin birinci mərtəbəsi də burada da bir otaq buradadır. Bura ikinci otaqdır. Burada bir böyük bir zaldır. Burada isə yəni kladovka saxlanıc yeri əşyaları yerləşdirə bilərsiniz. O hissə isə qarajdır. Yəni aşağı hissə belə deyək divarlar ağardılıb. Yəni istəyən şəxs kim ev alacaqsa o yəni istədiyi kimi təmir elətdirə bilər bu hissəni. Dediyim kimi aşağıda əlavə mənzilin bir qarajı da var və eyni zamanda həyəti də var. İndi isə mənzilin məlumatlarını bir daha sizə nəzərə çatdırım. Mənzil yerləşir Suraxanı rayonu, yeni Suraxanı qəsəbəsində. Həyət evi də 2 mərtəbəli, 2.5 sot həyətin ərazisidir. Mənzil belə deyək, təxmini 1.5 sotda tikilibdir, yəni ölçüsü 145 kvadratdır. 2 mərtəbəli həyət evidir, yəni otaqları göstərdim hamısını. Mənzilin əlavə bir dənə də qarajı da var evin altında. Dediyim, göstərdiyim əşyalarla birlikdə satılır. Yerləşmə yeri, yəni əsas yoldan, yəni aeroport yolundan maşınla 3 dəqiqəlik məsafədədir. Koroğlu metrosuna maşınla təxmini 10 dəqiqəlik məsafədə yerləşir. Və gördüyünüz, izah etdiyim, göstərdiyim əşyalarla birlikdə mənzilin qiyməti start olaraq 95 min manat təyin olunubdur. Əlavə məlumat üçün göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz. Təbii ki, mənzilə baxdıqdan sonra yerində razılaşma olacaq. Təbii ki, ev sahibi ilə qiymət məsələsində. Və beləliklə, bu da son. Yenə də ev haqqında fikirlərinizi bildirməyi və kanala abunə olmağı unutmayın.